Paytaxtın mərkəzində velo yürüyüş keçirildi. Bakı Şəhər İcra Hakimiyyəti, Gənclər və İdman Baş İdarəsi, həmçinin Velosiped İdmanı Federasiyasının birgə təşkilatçılığı ilə reallaşan yürüyüşdə 30 həvəskar velosipedçi iştirak etdi. Noruz bayramı ilə əlaqədar təşkil olunan velo yürüyüş şəhərin mərkəzində yeni salınmış velosiped zolağında baş tutdu. Yürüyüşün təşkilində əsas məqsəd insanlar arasında ekoloji təmiz nəqliyyat növlərindən istifadənin təbliği, vətəndaşların idmanın bu növün olan marağını artırmaq olub. Velo yürüyüşün qalibləri 4 nominasiya üzrə mükafatlandırılıb. Eyni zamanda bütün iştirakçılar sertifikatlarla təltif edilib. Ümumiyyətlə, bu işin layihənin icrası ilə əlaqədar olaraq, deməli, tıxaclardan əziyyət çəkən sakinlərimizin alternativ nəqliyyat deməli, istifadəsində səmərəli baxımından effekt verəcək. Eyni zamanda bu bir marifləndirmə xarakterli bir tədbirdir. Və bunu da xüsusi qeyd eləmək istərdim ki, Bakı şəhərində bu layihənin icrası ilə bağlı təhlillər aparılır, araşdırmalar aparılır. Lakin şəhərin küçə və prospektlərində səkilərin dar və ensiz olması bəzən layihələndirmə işlərində çətinlik yaradır. Təbii ki, burada piyadaların da təhlükəsizliyi nəzərə alınmaqla layihə işləri aparılır, təhlillər aparılır. Əlavə olaraq bildirmək istərdim ki, deməli, Bakı şəhərin müxtəlif ərazilərində abad məhəllələr icra olunur. Bu abad məhəllələr həm miqyasına görə, həm imkanlarına görə, hətta deməli, məhəllə arası park kimi qəbul olunur. Həmin layihələrdə də velosiped zolaqları çəkilib inşa olunur və növbəti mərhələlərdə də abad məhəllələrdə bu kimi layihələrin həyata keçirilməsi nəzərdə tutulubdur. Qeyd edək ki, artıq Üzeyir Hacıbəyov, Puşkin və Rəşid Beyputov küçələrində yeni velosiped yolu salınıb. Ümumilikdə salınması planlaşdırılan 7,5 km uzunluğunda velosiped yolunun 1,6 km yekunlaşıb.